insanlar doğru ətir necə seçsin? Bu çox maraqlı bir sualdır. Maraqlı niyə maraqlıdır? O baxımdan ki, həmçinin faydalı sualdır bəlkə. Bəli, biz ilkin növbədə nəyi gözləməliyik? Burada biz ətirə bir vaxt verməliyik ki, o özünü bizə tanıtsın. Bəli. Bu birinci növbədədir. Yəni biz bugünkü dövrdə insanlar hansı trend ətirlər vardısa, onları daha üstün verirlər. Kimsə ətir vurursa, məşhur insan məşhur ətir vurursa, ona daha üstün. Biz, biz onu istifadə etməliyik. Amma biz sizcə bu doğrudur mu, özür istəyirəm? Bəzən yanlış da ola bilər, doğru da ola bilər. Baxır o ətir onun üçün xoş olacaq yoxsa yox. O birinci növbədə. Və yenə dediyim kimi biz bəzən ətir mağazasına daxil olanda bizi müxtəlif qoxular əhatə edir. Həmçinin həddən artıq çoxdur deyə insanlara çətinləşib seçmək. Və hansısa ətir satıcısı bizə hansısa bir qoxunu təklif edəndə biz dərhal deyirik ki, yox, yox, bu bizim üçün yaxşı deyil. Amma gəlin bayaq dediyim kimi, imkan verək o ətir özünü bizə tanıtsın. Niyə? Çünki onun uçuculuq qabiliyyəti vardır. Onun ilkin notları ola bilsin ki, bizə hansısa bir xoşa gəlməz olsun. Amma biz ona imkan verməliyik ki, o zamanla uçuculuq nisbətdə, zamanla o özünü bizə göstərir. Bilirsiniz də, ətiratın 3 deməli notu vardır. Baş notdur, orta not, ürək notu da deyilir və baza notu, yəni dip not deyilir. Və bilirsiniz ki, baş not 10-15 dəqiqə deməli uçuculuq qabiliyyətinə malikdir. Orta not 2-4 saat ərzində uçuculuq qabiliyyətinə malikdir. Baza notu isə 6-8 saat uçuculuq qabiliyyətinə malikdir. Və biz gözləməliyik ki, bazada toplanan gözəl qoxular bizə özünü göstərsin ki, tirrə marağımız ya belə deyim, sevgimiz artsın. Biz bir müddətdən sonra baxırıq ki, kimsə onun istəmədiyi bir ətir vurubdur. Maraqlanırlar ki, bu nə ətirdir? Bəzən deyirlər ki, bu tutam deyək ki, hansı bir ətirdir. Baxırlar ki, bu istədiyi bir ətirdir. Amma o zamanla o özünü göstərdiyi üçün burada belə bir yanlışlıq əmələ gəlir insanlarda. Bəli, sözünüzə qüvvət. Bəzən olur insanlardan biz də şahid olmuşuq ki, bir məsələn ilk vuranda belə idi, sonradan çox gözəl açıldı. Bəli. Yəni o yəqin ki, siz dediyiniz kimi bəli. Ürək notları nəzərdə tutur. Uçuculuq qabiliyyəti artıq yenə dediyim kimi o ətir açıldıqca, özünü göstərdikcə tamamilə başqa bir mənzərə ortalığa çıxır. İstifadəçi onu sevir. Bəli. Ona görə də biz ilkin növbədə mən özüm üçün bunu aforizm seçmişəm ki, ətirə imkan verin ki, o sizə özünü göstərsin. O zaman ətir sizin üçün daha dəyərli olacaq, sevimli olacaq.